Astananın əlverişli coğrafi mövqeydə yerləşməsi, zəngin biomüxtəlifliyə və ekosistemə malik olması aqrar turizmin inkişafı üçün geniş imkanlar yaradır. Son illərdə yerli və xarici turistlər də bu sektora maraq göstərirlər. Bunu nəzərə alaraq Kənd Təsərrüfatı Nazirliyi bir sıra layihələr həyata keçirir. Bunlardan biri də Şəhərdən Kəndə layihəsidir. Bu çərçivədə Qax rayonunun Ləkit kəndində təsərrüfatlardan birinə baxış keçirilib. Layihə çərçivəsində bölgələrdə agroekoturizm obyektlərinin müasir standartlar əsasında qurulmasına dəstək verilir. Bugünə dək fermerlər tərəfindən 212 müraciət daxil olub. Son 5 ayda 5 təsərrüfatda abadlaşdırma, təmir bərpa işləri görülüb. 40-dan çox təsərrüfata turlar təşkil olunub. Bu turlarda ümumilikdə 900 ədək turist iştirak edib. Azərbaycanın gözəl təbiəti, zəngin biomüxtəlifliyi, müasir infrastrukturu daxili turizm üçün çox böyük potensial yaradır. Və bu potensiala da həmçinin inkişaf etmiş aqrar sektoru da əlavə etmək olar. Bu həmçinin eyni zamanda fermerlərimizin gəlirlərini artırmağa, o cümlədən aqrar sektorun dayanıqlığını təmin etməyə şərait yaradır. Eyni zamanda aqrar turizm inkişafı şəhərdə yaşayan vətəndaşlarımız üçün də yeni turizm istiqamətləri təmin edir.